İmişli rayon sakini Cavanşir Əhmədov 8 saylı tam orta məktəbin direktoru Rəna Quliyevadan şikayətçidir. O deyir ki, mən düz 8 ildir bu məktəbdə texniki işləri yerinə yetirmişəm. Ancaq müxtəlif vəzifələri icra etməyimə baxmayaraq, həmin vəzifələrin əmək haqqısını almırdım. Çünki Rəna Quliyeva öz qohumlarının adını yazdıraraq, həmin vəzifələrin maaşını mənimsəyib. 2013-2016-cı illərdə məktəbdə yoxlamalar aparılıb və 16.000 yeyinti aşkarlanıb. Ancaq Rəna Quliyeva vəzifəsində qalmaq üçün 8.000 rüşvət verib. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim şikayətim 8 saylı tam orta məktəbindəndir, Rəna Quliyevadan və onun həyat yoldaşı İcra Hakimiyyətinin birinci mavini Safa Ağayevdəndir. Mən 8 il dayanmadan, durmadan 8 saylı tam orta məktəbində texniki işçi işləmişəm. 8 il. Sonradan mənim məlum olub ki, mən 3-4 dənə vəzifəni icra eləmişəm. Sonradan mənim məlum olub ki, Rəna Quliyevanın qohumu Ağrəbəsin başına yığaraq olan adlarını texniki işçi kimi yazdıraraq onların maaşlarını mənimsəmişdir. Mən də onların yerinə işləmişəm. Burada texniki işçilərin siyahısıdır. Rəna Quliyevanın imzası, qolu, peçatı. Mən Həsən Oxanovlanı yerinə işləmişəm, Quliyeva Sevdanı yerinə işləmişəm. Bunlar biri bağban gedir, biri gündüz qarolsu gedir. Digər texniki işçilərin də yerinə işləmişəm. Özüm də onların yerinə işləyərək özüm birinci qrup 50 olmuşam. Onurla tutunumla. Rəna Quliyeva çox cinayətlər eləyib. Elə cinayətin biri elə mən baş verib, bütün məktəbdə korrupsiyalar baş verib. 2013-cü ilin aprel ayından 2016-cı ilin aprel ayına kimi məktəbdə yoxlama gedib, küllü miqdarda korrupsiya aşkar olunub. 16.000 manat imişli filialına Rəna Quliyeva tərəfindən pul köçürülüb və vəzifəsindən qalmaqdan öldü 8.000 manatda rüşvət edib. Nəhayət 2020-ci ilin yanvarın 8-də, 9-da Daxili Nəzarət Şöbəsinin müdürü İlqar Mahmudov tərəfindən yoxlama gedmiş mənim iştirakimlə. Yenə də küllü miqdarda korrupsiya aşkar olunmuş, imişli filialına bankinə köçürülmüş. İndi mən İlqar Mahmudova sual verirəm. Cənab İlqar Mahmudov, siz Daxili Nəzarət Şöbəsinin müdürüsünüz. Bu da onun mənə yazdığı rəsmi məktubdur. Rəsmi məktub. Mən indi ona sual verirəm. Niyə görə mən sizin 2 dəfə, 3 dəfə qəbulunuzda olmuşam? Siz mənə söz verdiniz ki, biz gizli daxil olacaqsınız 8 saylı tam orta məktəbində və orada yoxlama aparacaq. Bəli, yoxlama aparıldı və küllü miqdarda korrupsiya aşkar olundu. Bəs niyə görə mənə bu məktubu yazmışsınız ki, İmişli rayonunda 8 saylı tam orta məktəbində baş verilmiş nöqsanlara görə qanuni tədbirlər görüləcəkdir. Hanı sən qanuni tədbirlər gördüyün ki, heç bir tədbir görülmüyor. Sən demək olar ki, Rəna Quliyevadan, Safa Ağayevdən qorxaraq, çəkinərək, böyük summada rüşvət aldın, bu işi bağladın. Təhsil şöbəsinin müdiri Ələmdar Quliyev tərəfindən. Onun mavini Vahid Tağıyev tərəfindən. Mən nəhayət 2 ay bundan qabaq paralel televiziyasına müraciət elədim. Yoldaş tapdıq müəllimə, sağ olsun, var olsun. Mən ondan çox razıyam. Gözəl də jurnalistdir, jurnalist qardaşımdır. O məni efirdə işıqlandırdı. Mən bunların efirdə bütün korrupsiyalarını aşkar elədim. Hal-hazırda da əlimdə sənədlər var, sübutlar var, hamısı var. Safa Ağayev məni dərhal məhkəməyə verdi. Güya mən onun şərəf və ləyaqətini alçaltmışam. Mənə 30.000 manat təzminat açdı. Birinci qrup 50. Mən həyatını itirmiş bir adama. Onun həyat yoldaşının məktəbində mən həyatımı itirmişəm. Bəli, Lüqvi Qəmbərov 7 dəfə mənim işimə baxdı. 7 dəfə. Bu ilə 7 dəfə deməyə məhkəməyə verirlər bunlar. Qurban Xasiyevin göstərişi ilə Ülvi Qəmbərov, bunlar heç bir qanunu üstün tutmayaraq və birinci qrupa 50.000 manat təzminat açdılar.
Sabah Ağayev'in göstərişinə, Qurban Hacıyev'in göstərişinə İldi Qəmbərov mənə 1000 manat təzminat açdı. Mən indi sual verirəm. İldi Qəmbərova, Qurban Hacıyevə. Siz nə vaxtı cənab prezidentin qanunlarını icra eləyəsiniz demişdi də? Safa Ağayev kimi vicdansızlara qulluq eləyəsiniz. İldi Qəmbərov Rəna Quliyevanın qardaşının evində 8 idi yaşayır, heç bir vəsait ödəmir. Onun da qardaşı iki də birin mal bazarının müdiri, o iki bazarın müdürüdür. Hal-hazırda mən bütün orqanlara Rəna Quliyevanın, Safa Ağayevin korrupsiyalar haqqında bütün orqanlara müraciət eləmişəm. Safa Ağayev tərəfindən bu işlər hamısı örtbasır oldu. Hətta mənim uşaqlarım mal bazarında çayla məşğul olur. Onlara da hədə qorxu gəlirlər. Onlar da bir çək öləyindən əsir giriftar edirlər. İndi mən burada sual verirəm Qurban Hacıyevə, Safa Ağayevə və Ülvi Qəmbərova, təhsil şöbəsinin müdürü Ələmdar Quliyevə, Mavini, Vahid Tağıyevə, mən onlara sual verirəm, siz nə vaxta kimi bu korrupsiyaları öf bastır eləyəsiniz? Bizim gözəl prezidentimiz var, Ali Başkomandanımız var, Canab İlham Əliyev. Mən bu sözlərimi eşidərək dərhal bu işləri öz nəzarəti altına alacaq və bu cinayətkarları ləyiqli cəzalandıracaq. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Hər kəs ki, mənim bu ürək sözlərimi dinləyirsə, bunu efirdə paylaşsın və mənə dəstək olsun. Yenə də mənim sualım Qurban Hacıyevdə, Ülvi Qəmbərovadır. Ay vicdansı, siz ağır bir xəstə adamı, birinci qrup əl adamı, köməksiz bir adamı, 5 ildir ki, mən ayaq məyəqqabı geyinə bilmirəm. Sənin vicdanın nə tər yol verir ki, mənə 1000 manat təzminat açırsan? Mən indi onu hardan tapım ödəyim? Ay vicdansız. Sən qanun qarşısında, cənab prezidentin qarşısında cavab verəsən. Mən artıq dərəcədə xahiş edirəm. Ali orqanlarımızdan, cənab İlham Əliyevdən mənə dəstək olsun. Xahiş edirəm mənə cənab prezidentimiz bu haqda kömək eləsin. Sağ olun.